Qlobal xarakter daşıyan koronavirus pandemiyası ilə əlaqədar beynəlxalq uçuşların əksəriyyəti dayandırılıb, dövlətlərarası sərhədlər bağlanıb. Ölkələr xüsusi karantin və fövqəladə vəziyyət rejiminə keçiblər. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın yaydığı məlumatda bildirilir. Məlumatda o da qeyd olunur ki, nəticə etibarilə dünya boyunca 100 minlərlə sərnişin müxtəlif ölkələrdə qalmalı olub. Bir çox dövlətlərin hava və quru məkanını bağlaması uçuşlar üçün icazənin alınmasını çətinləşdirib. Dünyanın əksər ölkələri, o cümlədən Qərbi Avropa dövlətlərinin təcrübəsində dövlət tərəfindən izamiyyətə göndərilməyən, xəbərdarlığa baxmayaraq şəxsi əsasda səfər edən və digər ölkədə yaşamağa və ya təhsil almağa qərar verən vətəndaşların ölkəyə geri qayıtması fərdi məsuliyyət hesab olunur və şəxsi vəsait hesabına həyata keçirilir. Azərbaycan Respublikası tərəfindən öz vətəndaşlarına qayğı prinsipindən çıxış edilərək İran, İtaliya, Türkiyə, Macaristan, Belarus, Rusiya və başqa ölkələrdə olan 10 minə yaxın Azərbaycan vətəndaşının dövlət hesabına azalın xüsusi charter reysləri və başqa nəqliyyat vasitələri ilə ölkəyə gətirilməsi təmin olunub. COVID-19 virusunun yayılmasının qarşısını almaq üçün ölkəyə gətirilən vətəndaşlar tibbi müayinədən keçirilir və dövlət hesabına 14-21 günlük xüsusi karantin rejimində yerləşdirilirlər. Bütün bu tədbirlərə baxmayaraq, hal-hazırda Azərbaycanda 61 aktiv koronavirus xəstəsi var. Bugünə qədər COVID-19 virusuna yoluxma halları sırasında xarici ölkələrdən gələn vətəndaşlar üstünlüyü təşkil edir. Artıq Azərbaycan ərazisində ölkə daxilində də yayılma halları aşkarlanıb. Xarici ölkələrdə olan çoxsaylı məsuliyyətli vətəndaşımız tərəfindən qlobal xarakter daşıyan bu çətin şəraitdə nümayiş etdirilən təmkin, anlaşıqlıq və dövlətə göstərilən dəstək ən yüksək təqdirə layiqdir. Onların dövlət tərəfindən görülən işlərə, o cümlədən özlərini yoluxma riskinə qoyaraq peşə borclarını layiqincə yerinə yetirən tibb işçiləri, pilotlar, təyyarə bələdçiləri, diplomatlar, polislər və digər dövlət qulluqçularının əməyinə verilən yüksək qiymət qürur hissi doğuran haldır. Amma bununla belə sayılı bəzi şəxslərin ehtiyacı olmadığı halda təxliyədən sui-istifadə etmələri, təxliyə üçün təyyarə göndərilən zaman geri qayıtmaqdan imtina etmələri və sonradan təxliyə olunmaq üçün xüsusi təyyarə göndərilməsi iddiası ilə çıxış etmələri, xarici ölkələrdə COVID-19 virusuna yoluxmuş şəxslərlə təmaslarını gizlətmələri, bu barədə yanlış məlumat vermələri və dövlət qurumlarının öz qanuni fəaliyyətini həyata keçirməsinə mane olmaq və dövlətin gördüyü işlərə qara yaxma cəhətləri kimi təəssüf doğuran və məsuliyyətsiz hallar da var. Az yaşlı uşaqları olan ailələrə, yaşlılara, tibbi yardıma ehtiyacı olan şəxslərə, qadınlara üstünlük verilməklə məhdud çərçivədə və zəruri halda vətəndaşların müəyyən olunmuş qrafik çərçivəsində 14-21 gün müddətinə karantinə yerləşdirilməklə digər ölkələrdən Azərbaycana gətirilməsi təmin olunacaq. Koronavirusun ölkə ərazisində yayılmasının qarşısının alınması tədbirləri çərçivəsində vətəndaşların geri qaytarılması zamanı Azərbaycanda karantin üçün ayrılmış məntəqələrin insanları qəbul etmə imkanları əsas götürülür. COVID-19 virusunun yüksək yoluxdurma xüsusiyyətini nəzərə alaraq, xarici ölkələrdə olan vətəndaşların fərdi məsuliyyət nümayiş etdirərək, olduqları dövlətlərin karantin və fövqəladə vəziyyət rejiminə ciddi riayət etmələri, öz-özünü təcrid etmələri, səfərlərdən çəkinmələri və mümkün qədər az insanla təmasda olmaları ciddi şəkildə tövsiyə olunur. Qeyd edək ki, məlumatı operativ qərargah xaricdə olan azərbaycanlılara səslənərkən qeyd edib.